Türkiye'nin Milliyetçi Hərəkat Partiyasının başkanı Dövlət Baxçalı Şuşada inşa edilməli olan məktəb layihəsi ilə bağlı paylaşım edib. O, söz gedən layihənin reallaşmayacağını bildirib. Start. Tikməyi planlaşdırdığımız məktəbə Azərbaycan dövlət himninin bəstəkarı olan Üzeyir Hacıbəyovun adını verməyi düşünürdük. Məktəbin təməl atma mərasimi də 30 yanvar 2021-ci ilə planlayırdıq, amma Azərbaycan hökuməti layihəni uyğun görmüyüb və daha fərqli məktəb layihəsi təqdim edib. Əlbəttə, bu onların ən təbii haqqıdır və onlara hörmət etməkdən başqa seçim yoxdur. Statın sonu.